Selam aziz izleyiciler, bu videoda bugün yani 21 Eylül tarihinde geçirilmiş kabul imtihanında birinci grup kimya suallarını izah edeceğim. Başlayacağım 61. sualdan itibaren. 3 tane yok, 2 tane ard arda reaksiya verilip X, Y, Z maddelerini müəyyən etməliyik. Mis 2 sulfatın üzerine demir gələndə dəmir metalı misdən aktiv olduğu üçün onu sıxışdırıb çıxardacaq. Alınacaq dəmir 2 sulfat duzu və mis. Və alınan maddələrdən biri üzərinə natrium OH gəlməliyik. Mis natrium OH ile reaksiyaya daxil olmur. Ferrum SO4, yəni dəmir 2 sulfat duzu natrium OH ile reaksiyaya daxil olur. Alınacaq ferrum OH2 və natrium sulfat. Yəni cavab B variantıdır. X misdir, Y ferrum SO4, Z isə ferrum OH2. 62. sual. Maddələrin nisbi molekul kütlələrinin azalma sırasını müəyyən edin deyir. Natrium ortofosfat. Biz burada duzların formullarını yazmağı bacarmalıyıq. Natrium 3 PO4, bu X maddəsidir. Natrium dihidro ortofosfat. Tərkibində dihidro deyir, yəni 2 dənə hidrogeni var. Natrium hidro ortofosfatda isə 1 hidrogen var. Emerlərini hesablasaq, heç hesablamağa ehtiyac yoxdur. Gördüyünüz kimi 3 natrium var X-in tərkibində, 2 natrium var Z-də, 1 natrium var Y-da. Deməli X böyükdür Z-dən, o da böyükdür Y-dan. Azalma sırası cavab Y. 63. Reduksiya edicinin molekullarının sayı reaksiyaya daxil olan maddə molekullarının ümumi sayının neçə faizini təşkil edir? Reaksiya verilib, hətta əmsallaşdırılıb. Reduksiya edicini tapsaq, əslində cavabı tapmış oluruq. Reduksiya edici elektron verən elementdir, yəni dərəcəsi artan elementdir. Bu da hidrogendir, sıfırdan müsbət 1'ə gedib. Başlanğıcda 4 mol maddə var, onlardan 3'ü hidrogendir, bu da 75% deməkdir. Cavab B. 64. 6 gram karbonun qatı nitrat turşusu ilə reaksiyasından neçə litr karbon qazı əmələ gələr? Karbonun qatı nitratla reaksiyasından karbon qazı, azot 4 oksid və su alınır. Əmsallaşdırsaq, 4 mol nitrat var, 4 mol azot 4 oksid var, 1 mol karbon qazı var, 1 mol karbon var və 2 mol da su var. 6 gram karbondan neçə litr karbon qazı alınacaq? X litr. Normalde isə 12 gram karbondan 22,4 litr karbon qazı alınır. Bu da bərabərdir 11,2 litrə. Cavab D. 65-ci sual. Açıq qabda aparılan hansı reaksiya qrafika uyğundur? Qrafika baxırıq, zaman keçdikcə bərk maddənin kütləsi dəyişməyib. C reaksiyasında başlanğıcda da məhsul tərəfdə də ancaq bərk maddələr var. Ona görə cavab C olacaq. 66. Nisbi molekul kütlələri bərabər olan doymuş bir atomlu spirtlə doymuş bir əsaslı karbon turşusunun reaksiyasından alınan mürəkkəb efirin nisbi molekul kütləsi 74-dür turşunun formulunu müəyyən edin. Ümumiyyətlə, karbon turşusu ilə spirt reaksiyaya daxil olanda mürəkkəb efir və su alınır və bütün maddələrin əmsalları birə bərabər olur. Alınan mürəkkəb efirin emeri 74-dür nisbi molekul kütləsi. Üstünə suyun nisbi molekul kütləsini gəlsək, olacaq 92 gram. Və bu 92-ni 2-yə bölsəm, 46 alınacaq. Deməli, həm turşunun, həm spirtin kütləsi emeri 46-ya bərabərdir. İndi elə bir turşu tapmalıyıq ki, emeri 46 olsun. Turşuların formulu CnH2NO2-dir. Yəni 14N plus 32 bərabərdir 46-ya. 14N bərabərdir 14-ə, N də bərabərdir 1-ə. Yəni bu qarışqa turşusudur. Y variantı doğru cavabdır. 67-ci sual. Javel suyu istehsalında X, ağardıcı əhəng istehsalında Z istifadə olunur. Y isə hər ikisinin istehsalında istifadə olunur. Javel suyu necə alınır? Xlor plus kalium OH alınır. Kalium xlor, kalium xlor O və su. Sonra ağardıcı əhəng necə alınır? Xlor plus kalsium OH2,
Kalsiyum klor 2, kalsiyum klor O 2 ve su. Yani cevap A variantıdır. Klor her ikisində istifadə olunur. Kalyum OH ve kalsiyum OH2 de hərəsi birində istifadə olunur. 68 hansı maddelerin suda məhlullarında lakmus kırmızı rəngə boyanır? Sink klorid hidrolizindən turş mühit alınır, çünki zayıf əsas kuvvetli turşudan yaranıb. Kalyum OH qələvidir. Qələvid isə lakmus göyərəcək. Turş mühitdə qızarır. 1 olar, 2 olmaz. 3 olar, çünki kuprum SO4'ün də hidrolizindən turş mühit alınır. Natrium karbonat olmaz, çünki hidrolizindən qələvi mühit alınır. Klorid olar, çünki özü turşudur. Daha doğrusu suda həll edildikdə turşu alınır. Cevap 1-3-5-B variantıdır. 69-cu sual. Elementin sıra nömrəsi 17-dir. Qısa elektron formulunu tapmalıyıq. X elementi 17-dirsə 1S2, 2S2, 2P6, 3S2, 3P5 ilə bitəcək. Yəni cavab B. 70 alkadiyenin N sayda karbonu var. MR-ni tapmalıyıq. Alkadiyenin formulu CnHn2-dir. Karbonun atom kütləsi 12-dir. Hidrogen atom kütləsi 1-dir. Deməli MR olacaq 12N plus 2N-2. Yəni 14N-2 olacaq. A variantı. 71. Hansı sıradakı hər iki maddə hidrogenli reaksiyaya daxil olur? Oksigen və asetilen. Oksigenin hidrogenli reaksiyasından alınacaq su, asetilenin hidrogenli reaksiyasından etilen və yaxud etan alına bilər mol sayına görə. Cavab 7. 72-ci sual. X, Y, Z maddələrini müəyyən edin. 2 reaksiya verilib. Reaksiyaların ikisini də bilməliyik. Nitrat parçalanında azot 4 oksid, oksigen və su alınır. İkinci reaksiyada hansı maddə, yəni bu alınan 3 maddədən hansı hidrogenlə reaksiyaya girəndə o birisi alınar? Təbii ki, oksigen hidrogenlə reaksiyaya girəndə su alınar. Deməli, cavab Y variantıdır. X sudur. NO2 Y-dır. Z də oksigendir. 73. Sulfat turşusu ilə reaksiyaya daxil olan metalların hər birinin miqdarı 1 mol olarsa alınan hidrogenin həzmini litrlə müəyyən edin. Sink plus sulfat alınır. Sink sulfat və hidrogen əmsallaşdırsam heç nə yazmayacağım. Yəni 1 mol sinkdən 22.4 litr hidrogen alınır. Sonra dəmir plus duru sulfat. Buradan da ferrum SO4 və hidrogen alınır. Yenə əmsallaşdırmağa ehtiyac yoxdur. 1 mol dəmirdən 22.4 litr hidrogen alınacaq. Və alüminium plus duru sulfatdan alınacaq. Alüminium 2, SO4 3 plus H2. Sulfata 3, alüminiuma 2 yazmalıyıq. Və hidrogenə də olacaq 3 mol. 2 mol alüminiumdan 3 mol hidrogen alınırsa, 1 mol alüminiumdan da 1.5 hidrogen alınacaq, yəni 33.6 litr. Cavab olacaq D variantı. 74. Eyni amin turşunun əmələ gətirdiyi dipeptidin nisbi molekul kütləsi 132-dir. Yəni 2 dənə amin turşusu polikondensləşir, dipeptid alınırsa 1 molda su alınmalıdır təbii ki. Dipeptidin emeri 132-dirsə, suyun emeri 18-dir. İkisi birgə oldu 150 və onu böləcəm 2-yə olacaq 75. Yəni amin turşunun emeri 75-ə bərabərdir. Cavab B. Qarışqa turşusu və qarışqa aldehid üçün ümumi olan nədir? Karbon atomunun oksidləşmə dərəcəsi ümumi deyil. Tapaq. Qarışqa aldehidi və qarışqa turşusu. Hidrogen müsbət 1, oksigen mənfi 2, hidrogen müsbət 1, karbona qalır 0. Toplayanda 0 olsun deyə. Hidrogen müsbət 1, hidrogen müsbət 1, oksigen mənfi 2, mənfi 2, karbona da qalacaq nə? Müsbət 2. Hamısını birgə toplayanda 0-a bərabər olsun deyə. Deməli, oksidləşmə dərəcələri bərabər deyil. Molekullarında sp2 hibrid vəziyyətində olan karbon atomlarının sayı. Zaten her iki maddede bir karbon var, o da sp2 hibrid vəziyyətdədir. Bəli, ikini götürürük. Oksigenin kütlə payını götürmürük.
özünüz də hesablayıb baxa bilərsiniz. Gümüş güzgü reaksiyasına daxil olması isə ümumidir. Hər ikisi gümüş güzgü reaksiyasına daxil olur. Cavab 2 və 4'dür C variantı. 76. 15 mol etil spirtinin dehidratlaşmasından neçə litr etilen alınar? Etil spirti C2H5OH dehidratlaşanda C2H4 və su alınacaq. 1 mol etil spirtindən 22.4 litr etilen alınar. Deməli 15 mol etil spirtindən də 11.2 litr etilen alınar. Cavab A. 6 mol asetilenindən 50% çıxımla neçə mol benzol almaq olar? Normalda 3 mol asetilenindən 1 mol benzol almaq olur. Deməli 6 asetilenindən 2 mol benzol almaq olar. Amma çıxım 50% olduğuna görə 1 mol benzol alacaq. Cavab D variantı. Keçirəm 78-ə. 68 gram 64 gram oksigen 2 moldur. A bərabərdir 2-yə. Çünki MR-i 32-dir. 89.6 litr azot 4 moldur. B bərabərdir 4-ə. Çünki 1 mol qazın həcmi 22.4 litrdir. 3.1 vuraq 10 üstü 24 molekul hidrogen də 5 Na deməkdir. Yəni 5 mol. C bərabərdir 5-ə. 2, 4, 5-in cəmi olacaq 11. Cavab C variantı. 79-da deyir, fenol formaldehid qətranı hansı maddələrin birgə polikondensləşməsindən alınır? Təbii ki, fenolun və formaldehidin. Amma hər birinin ikinci adları verilib. Fenola biz karbol turşusu da deyirik, formaldehidə qarışqa aldehidi də deyirik. Cavab 1 və 4 olacaq D variantı. Sxemdəki hər iki reaksiyanın praktiki çıxımı 50% olarsa 4 mol azotdan neçə mol azot monoksid alınar? Baxaq, 4 mol azotdan normalda 8 mol amonyak almaq olar. Amma praktiki çıxım 50% isə 4 mol amonyak alınacaq. 4 mol amonyakdan normalda 4 mol NO alınar. Amma 50% çıxım isə 2 mol NO alınacaq. Cavab A variantıdır. 81. Reaksiya verilib Q üçün nə doğrudur? Q reaksiyanın istiliyi effektidir. Kalsiyumun yanma istiliyi Q deyil, Q bölünsün 2 olacaq. Kalsiyum oksidin əmələ gəlmə istiliyi də yenə Q bölünsün 2 olacaq. Cavab yalnız 1. Q sadəcə istilik effektidir. C variantı. 82. Hansı halda təzyiqin dəyişməsi tarazlığın yer dəyişməsinə təsir etmir? Elə bir reaksiya seçməliyik ki, həcmlər bərabər olsun. A variantında sol tərəfdə də 22.4 litr, sağ tərəfdə də 22.4 litr. Üzr istəyirəm, solda da 44.8 litr, sağda da 44.8 litr qaz var. Cavab olacaq A variantı. 83. CnHn plus 2 ümumi formuluna malik qazın 2.24 litrinin kütləsi 5.8 qram olarsa eni müəyyən edin. Əgər 2.24 litri 5.8 qramdırsa, 1 mol, yəni 22.4 litri də 58 qramdır. Alkanın MR-i 14N plus 2 ilə hesablanır. O da 58-dirsə, 14N 56-dır, N də bərabərdir 4-ə. 84. X hansı maddələr ola bilər? Qrafika baxıram. Təzyiq X maddəsinin həll olmasına təsir etmir. Deməli, bu bərk maddədir. Natrium nitrat və yaxud kalium xlorat ola bilər. 2 və 5. 85. Kalsiumun xlorid turşusu ilə reaksiyasının qrafikini əsasən A-nı hesablayın. Kalsium plus H xlor alınır. Kalsium xlor 2 plus H 2. Əmsallaşdırsam, H xlora 2 vermiş olacam. Baxıram, 2 mol hidrogen alınıb. Deməli, 2 molda kalsiyum sərf olunub. İndi kalsiyum neçədən 3-ə düşməlidir ki, 2 mol sərf olunsun? Təbii ki, 5-dən. A bərabərdir 5-ə. 86. Reaksiyaya girən maddələrin suda məhlulu sulfat, kalium, OH. Öncə reaksiyaya baxaq. Sulfat plus kalium, OH. Reaksiya zamanı hər iki maddə tam sərf olunaraq normal duz alınırsa, alınan normal duz kalium sulfat plus su. Əmsallaşdırsam, 2 mol kalium OH lazımdır. İndi həcmi A litrdir, qatılığı 3-dür birincidə. Sulfatın həcmi A-dır, V bərabərdir A-ya, S bərabərdir
3'e. Buradan nü'nü tapsaq. Nü bərabərdir nəyə? Nü bərabərdir CV. Yəni 3A'ya. Əgər 3A sayda 3A mol sayda sulfatımız varsa, bizə 6A mol sayda kalium OH lazımdır. Yəni ikinci reaksiyada, daha doğrusu ikinci maddədə, kalium OH'da nü bərabər olmalıdır 6A'ya. Həcm bərabərdir A'ya. Biz də buradan S'ni tapmalıyıq. S bərabərdir nü böl V. 6A böl A bərabərdir 6'ya. Uyğunluğu müəyyən edin. Molekulunda kimyəvi rabitələrin əmələ gəlməsində iştirak edən atomların mol sayı. H flor. Bir rabitə varsa, burada 2 elektron. 2 elektron sərf olunacaq. Bəli. N2. 3 rabitə varsa, 6 elektron sərf olunur. Suda 2 rabitə varsa 4 elektron sərf olunur. Hidrogendə 1 rabitə var, 2 elektron sərf olunur. Oksigendə 2 rabitə var, 4 elektron sərf olunur. Və stasiya sualları. Kimyəvi stəkandakı qatı nitrat turşusuna X metalının nazik lövhəsi daxil edilərək stəkanın ağzı şüşə ilə qapadılır. Bir müddət sonra stəkanın boş hissəsi qonur rəngli Y qazı ilə dolur. Metal lövhə tam həll olduqdan sonra stəkandakı məhlula natrium OH-un suda məhlulu əlavə edən zaman göy rəngli Z çöküntüsünün alınması müşahidə edilir. Yeni hazırlanmış Z çöküntüsü çoxatomlu spirtlər ilə parlaq göy rəngli məhlul əmələ gətirdiyi üçün üzvi kimyada çoxatomlu spirtlərin təyinində istifadə olunur. X, Y, Z maddələrinin formullarını yazın. X mis metalıdır. Mis metalı nitratla reaksiyaya daxil olur. Y qazı alınır. O NO2-dir. Z isə nədir? Kuprum OH2-dir. Spirtlərin, çox atomlu spirtlərin təyinində istifadə olunan maddə. 89-da deyir, X metalı ilə nitrat turşusunun reaksiya tənliyini yazın. Onda 2 mol metalın tam reaksiyasından alınan Y qazının mol miqdarının zamandan asılı qrafikini cavab vərəqində qurun. X metalının qatı nitratla reaksiyasından alınacaq kuprum NO3-2 plus NO2 plus su. Bir də bunu əmsallaşdırmaq lazımdır. O da artıq sizin öhdənizdədir. Əmsallaşdıranda necə olacaq? Deməli, mis 0-dan müsbət 2-yə gedir, 2 elektron verir. Azot müsbət 5-dən müsbət 4-ə gəlir, 1 elektron alır. Bura 2 yazsam, bura 1 yazsam, misə də 1, nitrata 4, suya 2. Düz oldu mu? Baxaq, bəli, düz oldu. İndi onda 2 mol metaldan alınacaq, onda 4 mol NO2. O da qrafikdə bu şəkildə olacaq, onda 4 mol NO2. Və son sual, onda 2 mol Z maddəsinin alınması zamanı reaksiyaya daxil olan duzun və natrium OH-ın mol miqdarını hesablayın. Orada da bu reaksiya baş verəcək. Kuprum NO3-2 plus natrium OH alınır. Kuprum OH2 və natrium nitrat. Əmsallaşdırsam, bura 2, bura da 2. Onda 2 mol Z maddəsi alınacaqsa, bizə ilə onda 2 mol duz, onda 4 mol da qələvi lazımdır. Onda 2 və onda 4. Belə bütün sualları izah etdim. Hər kəsə uğurlar. Növbəti videolarda görüşənə dək hələlik.